Yenə Azərbaycan partiyasının nüfuzu Musavat partiyasının nüfuzundan güclüdüsə, bərabər hüquqli seçkiyə girsin biz. Musavat partiyasının resurslarının zoraki yolla əlindən alınması prosesi gedib. Bəlkə də 500 nəfər polis, bəlkə də daha çox sayda polis çağırılmışdı. Bizim ora yaxınlaşmağımıza imkan vermədilər. Mitinqlərin vaxtı keçib, demokratiyanın vaxtı keçəndirməkdir. İlham Əliyev deyirdi ki, seçkilərdən sonra müxalifət olmayacaq. Əslində bu siyasi partiyalar haqqında qanuna edilən əlavə və dəyişikliklərdə məqsəd ə həqiqət onunla bağlı deyil ki, güya əvvəl siyasi partiyalar haqqında mövcud olan qanun partiyaların fəaliyyətinə imkan yaratmırdı. Yəni əslində istər Azərbaycan Respublikasının konstitusiyası müəyyən qüsurları olsa da, istər Azərbaycanda siyasi partiyalarla, siyasi institutlarla bağlı olan qanunlar xeyli qüsurlarla olsa da, qüsurları olsa da, problemləri olsa da, əslində ölkədə müəyyən siyasi fəaliyyət üçün siyasi partiyaların siyasi rəqabət şəraitində öz fəaliyyətini davam etdirməsi üçün imkan verir. Sadəcə olaraq Azərbaycan hakimiyyəti hətta qüsurlu olan konstitusiyanı, bu məsələləri də bağlayır. Eyni zamanda qüsurlu olan qanunları pozaraq fəaliyyət göstərir və zaman-zaman həm konstitusiyada dəyişikliklər etməklə, həm qanunlarla, qanunlarda dəyişikliklər etməklə ölkədə avtoritar rejimi bir qədər də gücləndirmək, demokratik institutları isə sıxışdırmaq xətti götürür. Azərbaycan hakimiyyətinin siyasi qüvələr sırasında əsas hədəflərindən biri də Daim Musavat partiyasıdır. Ona görə bu saat partiyasının qeydiyyatının ləngiməsi məsələsi və əvvəl bizim təqdim etdiyimiz siyahılara edilən ə, iradlar da əslində mahiyyətçə siyasi mahiyyət daşıyır. Yəni bunların əslində hər hansı bir hüquqi mahiyyəti yoxdur. Əgər biz dərindən analiz etsək, Azərbaycanda əgər normal siyasi rəqabət şəraiti yoxdursa, hətta belə deyək, anormal də bir siyasi rəqabət şəraiti yoxdursa, təbii ki, bu elə təkpartiyalı sistem deməkdir mahiyyətcə. Məsələn, 2005-ci ildən sonra Azərbaycanda hətta seçkilərdə, seçki prosesi də olmadı. Yəni əvvəllər seçki prosesi var idi, ancaq seçkilərin nəticələri saxtalaşdırılırdı. Ancaq zaman-zaman seçki prosesini də məhdudlaşdırdılar. Sosial kampaniyasının dövrünü 2 aydan 4 aydan 2 aya endirdilər. 2 aylıq təbliğat kampaniyası dövrünü 2 aydan 21 günə endirdilər. Pulsuz efir vaxtlarını qadağan etdilər. Siyasi partiyalara verilən minimal maliyyələri ləğv etdilər və s. Yəni hər addımda hakimiyyət cəhd göstərir, çalışır ki, siyasi partiyaların fəaliyyətlərini məhdudlaşdırsın və əslində Yeni Azərbaycan partiyasına qeyri-məhdud şərait, qeyri-məhdud imkanlar yaradılıb, respublikanın hər yerində Yeni Azərbaycan partiyası üçün möhtəşəm, yəni Sovet dövründə olan rayon partiya komitələrinə məxsus olan binalara bənzər binalar tikdirilibdir, onlar üçün hər cür şərait yaradılıbdır. Dövlət büdcəsindən yenə Azərbaycan partiyası üçün milyonlarla vəsait ayrılır. Ancaq Azərbaycanın əsas müxalifət partiyalarına, o cümlədən Musavat partiyasına ümumiyyətlə dövlət büdcəsindən vəsait verilmir və hər addımda hətta struktur fəaliyyətinə Musavat partiyasına və digər müxalifət təşkilatlarına maneçiliklər törədilməsi davam edir. Müzik siz dedisə dövlət büdcəsindən partiyalara vəsaitin verilməsi sizin partiyaya bu vəsait təqdim edilsəydi hətta belə yəni bunu qəbul edərdinizmi Yəni mi? bu dövlət büdcəsindən ayrılmış bir vəsait, yəni bu hakimiyyətin verdiyi bir vəsait deyil ki, dünyanın bütün ölkələrində məsələn E, e, konkret bir çox məsələlərdə İlham Əliyev Türkiyədən nümunə götürür. Türkiyənin özündə müxalifət partiyaları, elə Cümhuriyyət Xalq Partiyası, digər müxalifət partiyaları, İYİ Partiya və başqa partiyalar dövlət büdcəsindən milyonlarla vəsait alır. Bu partiyaların da ölkənin hər yerində ofisləri var. Onların fəaliyyəti üçün hakimiyyət şərait yaratmağa borcludur. Yəni əslində Azərbaycanda dövlət və hakimiyyət anlayışları bir-birinə ə qatışdırılır. Yəni Azərbaycanı faktiki olaraq Dövlətin bütün strukturlarını hakimiyyət öz nəzarəti altına alıb, hakim siyasi qüvvə öz nəzarəti altına alıb. Halbuki dövlət bütün siyasi qüvvələrə bərabər münasibət bəsləməlidir. Yəni normal siyasi rəqabət şəraiti, çoxpartiyalı sistem məhz bunu tələb edir. Yəni bütün partiyalara bərabər şərait yaradılmalıdır, eyni imkanlar yaradılmalıdır. Yəni Yeni Azərbaycan partiyasına hansı imkanlar yaradılırsa, Musavat partiyasına da eyni imkanlar yaradılmalıdır və bunlar siyasi rəqabətdə xalqdan aldığı səsler hesabına hakimiyyətdə təmsil olunmadılar. Ancaq Azərbaycanda təbii ki, buna yaxın hər hansı bir fəaliyyət mövcud deyil və siyasi partiyaların sıxışdırılması və siyasi partiyaların fəaliyyətinin məhdudlaşdırılması prosesi dayamır. Yəni bu proses 93-cü ilin iyunundan, yəni Gəncə qiyamından sonra indiki rejimin hakimiyyəti qəsb etməsindən sonra dərhal başlayıb və bu proses dayanımayan bir permanent şəkildə davam edən bir prosesə çevrilib. Bu dəscə Müsavat partiyasına həm də ə, hakimiyyət özünə təhdid kimi də görür digər tərəfdən. Yəni bu partiyanın 92-ci ilin iyunundan bu yana ə, ə, keçən dövr ərzində Müsavat partiyasında bir çox proseslər baş verib. Əzad partiyasından, ə, belə də bədii şəkildə desək, çoxlu qan itirib müsadət partiyası. Yəni indiki dövrdə hakimiyyət, yəni bütün bunların fonunda hakimiyyət müsadət partiyası niyə özünü təhdid kimi görsün? Mən Azərbaycanda ümumiyyətlə bütövlükdə Azərbaycan cəmiyyəti sizin termininizlə desək, çoxlu qan itirib bu illər ərzində. Yəni cəmiyyətin zəiflədilməsi istiqamətində addımlar atılıb. Siz məsələn 90-cı illərin jurnalistikası ilə indiki jurnalistikanı müqayisə edə bilərsiniz. 90-cı illərdə yüzlərlə qəzet çıxırdı, yəni mətbuat orqanları vardı. Qəzet bir mədəniyyət növü idi, halbuki hal-hazırda qəzet bir mədəniyyət növü kimi sıradan çıxarılıbdır. Yəni Azərbaycanda qəzet mətbuat növü hal-hazırda demək olar ki, mövcud deyil. İkincisi, məsələn, televiziyalarda məhdudiyyətlə də olsa müəyyən toxşoğlar vardı. Müxalifətin nümayəndələrinin televiziyalara çıxmaq imkanları vardı. Yəni jurnalistləri sıxışdırdılar, mətbuatı sıxışdırdılar, jurnalistlərin bir çoxunu həbs etdilər, bir çoxunu susmağa məcbur etdilər, bir çoxunu ələ aldılar, bir çoxunu Azərbaycandan getməyə məcbur etdilər. Vətəndaş cəmiyyəti Yəni əvvəllər də Azərbaycanın vətəndaş cəmiyyəti mükəmməl deyildi. Ancaq Azərbaycanda kifayət qədər ciddi QHT sektoru mövcud idi ki, tamamilə sərbəst şəkildə fəaliyyət göstərirdi, beynəlxalq qurumlardan qrant alırdı və Azərbaycanda vətəndaş cəmiyyətinin qurulması istiqamətində ciddi addımlar atırdı. Onu sıradan çıxartdılar. Yəni eyni proses müxalifətə də aid edilibdir və müxalifətin əsas aparıcı siyasi partiyası kimi bu Musavat partiyasına aiddir. Yəni bütövlükdə cəmiyyət səyiflədilibsə, cəmiyyətin müqavimət gücü azaldılıbsa və siyasi partiyalarda cəmiyyətin tərkib hissəsidirsə, belə bir prosesin getməsi, yəni bu müxalifətin, o cümlədən Musavat partiyasının resurslarının zoraki yolla əlindən alınması prosesi gedibdir və bu da tərsitsiz ötüşməyib. Ancaq siyasi partiyaların gücü hər də bilinir. Siyasi partiyaların gücü azad seçkilərdə, demokratik seçkilərdə bilinir. Yəni Azərbaycan hakimiyyəti də bilir ki, resurslarının əlindən alınmasına, ofislərinin əlindən alınmasına, maliyyələşdirilməməsinə, daim təqib və təziq altında olmasına baxmayaraq, əgər azad seçkilər olsa, demokratik seçkilər olsa, yenə Musavat Partiyası çox yüksək səs alacaq və mən əminəm ki, seçkilərdə qalib gələcək. Məyə gəlir ki, Azərbaycan hakimiyyəti də bunu bilməmiş deyil. Ona görə də elə bir vaxtlar Azərbaycan da Südabə Hüseynov adlı bir ali məhkəmə sədri vardı. O demişdi ki, demokratiyanı beşiində boğmaq lazımdır. Yəni onlar hər hansı bir hərəkətə imkan vermirlər və bilirlər ki, əgər hər hansı bir proses başlasa, məsələn, kütləvi aksiyalar başlasa, ölkədə normal bir siyasi rəqabət şəraiti olsa, çox qısa müddətdə bir dıvırlanan qar topası effekti ilə çox qısa bir müddətdə müxalifət partiyaları, o cümlədən Musavat partiyası güclənəcək, cəmiyyət güclənəcək və ölkənin əsl, real, gerçək müqavimət gücü ortalığa çıxacaq. Ona görə hər vasitə ilə bu yolları kəsməyə çalışırlar. təşkilatı məsələlər var. Yəni Musavat partiyasından, elə 2014-cü ildən bu yana Musavat partiyasından da gedənlər oldu. Musavat partiyasında sanki elə bir, bir ə, təşkilatı bir problem də müşahidə olunur. Yəni Qubad İbadoğlu Dəttə Azərbaycan Demokratik və Rifah partiyasını yaratdı, ardınca Tural Əbbası getdi. Ağ partiyada da indi ə, yəni bu qədər itkilər var. Yəni sizcə yəni Musavatın özündə dəm bir ə, yəni təşkilatlanma, bir təşkilatı bir problem var? Ümumiyyətlə səs partiyalarda bu proses dinamikdir. Yəni gedənlər də var, gələnlər də var. Bəzi gedənlərin getməyi indisin adınızı çəkdik adamları nəzərdə tuturam. Bəzi adamların getməyi əksinə partiyaya müsbət təsir göstərir. Yəni elə şəxslər var ki, onlar tutaq ki, Müsavat partiyasına və ya digər müxalifət partiyasına ya millətçilikli olmaq üçün ya yaxın vaxtlarda hakimiyyətə gəlib mövqe tutmaq üçün gəlmişdilər. Və onlar gördülər ki, burada bu məsələ bir qədər uzanır və gedib həmin mövqeni hakimiyyətdə tutdular. Yəni bu tək musavat partiyasına aid deyil. Bu bütün müxalifət partiyalarına, müxalifət təşkilatlarına, elə mənim dediyim vətəndaş cəmiyyətinə, jurnalistikaya və digər siyasi fəallara aid olan bir e, prosesdir bu mövcuddur. Amma Musavat partiyasından tək çıxanlar yoxdur. Musavat partiyasına gələnlər də var və onlar da hal-hazırda məsələn mən hesab edirəm ki, Musavat partiyasının indiki rəhbərliyi, Musavat partiyasının indiki divanı heç də bundan əvvəlki dövrlərdə olan divanından ən azı siyasi əqidə baxımından, öz siyasi əqidəsinə sadiqlik baxımından e, faktiki olaraq ideoloji əsaslara söykənən, ideoloji dəyərlərə əsaslanan, mənəvi dəyərlərə əsaslanan siyasi xadimlər olmaq baxımından heç də bundan əvvəlki divandan daha zəif bir divan deyil, əksinə daha güclü bir rəhbərlik hal-hazırda Musavat partiyasında mövcuddur və siyasətçiliyi gücü heç də onun adı ilə, onun adı ətrafında olan titullarla bağlı deyil. Onun xalq arasında olan nüfuzu ilə bağlıdır. Yəni heç kəsin tanımadığı bir e, siyasətçi e, məsələn demokratik seçkidə hətta qismən demokratik olan, az çox demokratik şərait verilən bir seçkidə seçkilərdə qalib gəlir. Ancaq böyük titullara malik olan siyasətçilər var ki, onlar birinci demokratik seçkilərdə e, məğlubiyyətə uğrayırlar. Yəni Azərbaycan da hakimiyyətdə olan qüvvələr də bunu kifayət qədər bilirlər və ona görə də e, çalışırlar ki hər hansı bir demokratik dirçərləşdirmokratik tərpənməş baş verməsin. Heydər Əliyevin dövründə şəhərin mərkəzində olmasa da, əsas meydanlarında olmasa da, müəyyən ərazilərində yuruşların keçirilməsinə, piketlərin təşkil olunmasına, mitinqlərin keçirilməsinə icazə verilirdi. Yəni bunlar da qadağan edilibdir. Ümmiyyətla piketlərin keçirilməsinə, yəni 50 nəfərlik piketlərin keçirilməsinə hakimiyyət icazə verir. Yürüşlərin keçirilməsinə hakimiyyət icazə vermir, imkan vermir. Və görəndə ki, artıq kütləvi aksiyalara gələnlərin sayı artır, yəni Azərbaycan da hətta məhsul stadionunda kütləvi aksiyalara vaxt ayandır. Müxalifət 19 yanvarda məhsul meydanında çox böyük bir kütləvi aksiya keçirdi və ondan sonra ümumiyyətlə o meydanı, güya həmin stadionu güya təmir adı ilə bağladılar və ondan sonra ümumiyyətlə kütləvi aksiyaların keçirilməsinə icazə vermədilər. Yəni hakimiyyət görəndə ki, cəmiyyətdə hər hansı bir tərbəşmə var, hər hansı bir toparlanma var, onun qarşısını almaq üçün dərhal müxalifətə zərbələr endirir və siyasi partiyanın gücü, siyasi təşkilatın gücü, siyasi liderin gücü onun xalq arasında olan nüfuzu ilə ölçülür. Onun demokratik seçkidə aldığı səslərlə ölçülür. Məni müxtəlif dövrlərdə həmişə e, siyasi partiyalar öz aralarında da tartışıblar. Hansı partiyanın nüfuzu çoxdur, hansı partiyanın nüfuzu azdır. Yəni az çox siyasi prosesin olduğu e, sonuncu proporsional seçkilər 2000-ci ildə olubdur. Yəni Musavat Partiyası bu seçkilərdə qalib gəlmişdir. Sonrakı mərhələdə məsələn az çox seçki prosesi olan seçkilər 2003-cü ildə olubdur. Musavat Partiyasının və bizim Azərbaycan Blokuunun namizəd olan İsa Gömbər seçkilərdə qalib gəlmişdi. Rəsmi şəkildə tanınmır. Tanınmasa da, yəni biz burada indi biz nə tanındı, nə tanınmadı onu müzakirə etmirik. Biz xalq arasında nüfuzu varmı, nüfuzu yoxmu bunu müzakirə edirik. Və hakimiyyət bunu çox yaxşı bilir. Hakimiyyət bundan xəbərdardır. Ona görə demokratik seçkilərin keçirilməsini istəmir. Əgər doğrudan da məsələn indi Ə, hakimiyyət analitikləri, xüsusilə 44 günlük müharibədən sonra belə bir açıqlama yayırlar ki, guya İlham Əliyevin reytinqi 90%-nin üstündədir və s. 90%-nin üstündədirsə, bizim də birbaşa açıq demokratik seçkiyə girsin. Yeni Azərbaycan Partiyasının nüfuzu Musavat Partiyasının nüfuzundan güclüdüsə, bərabər hüquqli seçkiyə girsin bizimlə. Biz demirik ki, məsələn, Yeni Azərbaycan partiyasına verilən ofislər bizə verilsin. Biz demirik ki, Yeni Azərbaycan partiyasına verilən milyonlarla vəsait bizə verilsin. Əslində bərabər hüquqli imkanlar olmalıdır. Bizə elə yalnız məsələn, televiziyalarda bərabər hüquqli debat imkanları verilsin. Məsələn, İlham Əliyev mənimlə televiziyada debata çıxsın. Müsavatın rəhbərliyində olan şəxslərlə Yeni Azərbaycan Partiyasının rəhbərliyində olan şəxslər televiziyalarda debata çıxsınlar, birlikdə seçicilərin qabağına çıxıb öz platformalarını seçicilərə təqdim etsinlər. Onda görəcək seçkilərin nəticələri necə olacaq. siyasi lider dediniz. E, yəni siz e, hazırki dövrdə hakimiyyətə qarşı yəni, özünüzü daha nüfuzlu mu lider hesab edirsiniz? Məsələn, İlham Əliyevdən daha nüfuzlu mu lider hesab edirsiniz? Mən özümü daha nüfuzlu lider olduğumu bilirəm, ancaq e, e, məndə o ritorika yoxdur ki, yalnız bizik, yeganə partiya musahibətdir, yeganə siyasi lider mənim. Yəni əgər siz bizim siyasi fəaliyyətimizi izlə, izləyirsinizsə, hətta biz məsələn bizi e, müxalifətdə olan apqnentlərimiz özlərini bizdən güclü elan edib bizdən 10 dəfə az səs alan da yenə biz deməmişik ki, biz yeganə müxalifət partiyasıyıq və biz yeganə siyasi liderik. Azərbaycan da e, söhbət tək məndən getmir. Azərbaycan da İlham Əliyevə demokratik seçkidə, azad seçkidə qalib gələcək xeyli sayı da siyasi liderlər də var. Azərbaycan da Musavat partiyasından başqa da e, normal müxalifət partiyaları, müxalifət təşkilatları var və Azərbaycan cəmiyyətinin özünün kifayət qədər müxalifət potensialı var ki, bu ıı, hakimiyyətə qarşı konkret olaraq ortalığa mövqe qoyusu və demokratik seçkilərdə azad seçkilərdə qalib gəlsin. Yəni buna mənim heç bir şübəm yoxdu və mən inanıram ki, mən əminəm ki, Azərbaycan hakimiyyəti də bunu bilir. Əgər belə deyilsə, əgər doğrudan da məsələ konkret olaraq 44 günlük müharibədən sonra Rus jurnalisti Karaologun dediyi kimi İlham Əliyevin reytinqi elədirsə ki, onun hətta nəvələri də Azərbaycanda demokratik seçkidə qalib gələr. Niyə məsələn indi siyasi partılar haqqında qanunda dəyişiklik edirlər? Niyə mürtecə dəyişikliklərə gedirlər? Məsələn bir çox ölkələrdə ümumiyyətlə partiya üzvlərinin sayı tələb olunmur nazirliklər tərəfindən. Məsələn, Ermənistan və Azərbaycanda olan parlament üzvlərinin sayı ilə Azərbaycanda olan parlament üzvlərinin sayı daha azdır. Amma məsələn, istər Ermənistanda, istər Gürcüstanda siyasi partiya üzvlərinin 5000 nəfərin siyahılarının təqdim olunması tələb olunmur. Başqa Azərbaycanda indi siyasi partlar haqqında qanunda edilən dəyişikliklərdə olan tələblər irəli sürülmür. Əgər doğrudan da hakimiyyət hesab edirsək, Xüsusilə 44 gündük müharibədən sonra onların nüfuzu o dərəcədədir ki, hətta demokratik seçkilərdə qalib gələ bilərlər. Nədən adi cə 50 nəfərlik piketlərin keçilməsinə icazə vermirlər. Ö ötən il biz Yuranşef elin qarşısında piket etmək üçün müraciət etdik. 50 nəfərin iştirakını nəzərdə tutmuşduq. Təxminən də 50 nəfər gəlmişdi. Bəlkə də 500 nəfər polis, bəlkə də daha çox sayda polis cəlb olunmuşdu. Bizim ora yaxınlaşmağımıza imkan vermədilər. Hətta bu Azərbaycan hakimiyyətinə qarşı olan da bir piket deyildi. Bəs siz hakimiyyət hətta 50 nəfərin bir yerdə toplaşmasından ehtiyat edir. 100 nəfərin bir yerdə toplaşmasından ehtiyat edir. Və demokratiyanın əsas atributları nədir? Məsələn deyirlər, mitinqlərin vaxtı keçib. Mitinqlərin vaxtı keçib, demokratiyanın vaxtı keçib deməkdir. Yəni demokratiya varsa, növbə aksiyalar olmalı, etiraz aksiyaları olmalı. Demə Azərbaycan cəmiyyətində böyük bir təbliğat aparılır. Və bunlar geri qalıblar, bunlar piket eləmək istəyirlər, mitinq eləmək istəyirlər və sair. Halbuki kütləvi aksiyalar, sərbəst toplaşma azadlığı insanların fundamental hüququdur. Və hətta Azərbaycanın imza atdığı beynəlxalq sənədlərdə sərbəst toplaşma hüququnu hər hansı bir başqa hüquqla məhdudlaşdırmaq qadağan edilir. Yəni vətəndaşların istirahət hüququnu əsas gətirərək. Hətta məsələn deyək ki, yollarda tıxac yaranması ə problemini əsas gətirərək kütləvi aksiyaların qadağan olunmasına icazə yoxdur. Yəni çünki bu prioritet insan hüquqlarına, prioritet hüquqlara aid ola bilməz elədir. Yəni sərbəst toplaşma hüququ, söz və ifadə azadlığı o, yəni demokratiyanın dasə atributları bunlardır. Bərabər hüquqli rəqabət şəraiti. Yəni bu məsələlərin heç birinə Azərbaycanda əməl olunmursa, bu bilirsiz nəyi xatırladır? Sanki məsələn tutaq ki Biz boks yarışına çıxmışıq. Rəqibin birinin əli də bağlanıb, ayağı da bağlanıb. O birisi də gəlir, onu vurur və deyirlər ki, bu ona məğlub oldu. Təxminən bizim e, mübarizəmiz bunu xatırladır. siyasi partiyalar haqqında qanununa dəyişikliklər məsələsi. Yəni bununla bağlı, yəni bu dəyişikliklər qəbul olmazdan əvvəl, yəni Müsavat Partiyasında sizdə ümumiyyətlə bununla haqqında hər hansı bir məlumat var idi mə? Yəni proqnozlaşdırırdınızmı ki, iktidar hazır çıxımət bu addım atacaq? Yoxsa yəni bu sizin üçün ümumiyyətlə yəni təəccüb oldu? Yəni siz uzun müddət belə bir fikirlər yayılıb və xüsusi seçkilər ərəfəsindəki Hökumət islahatlara gedəcək, hökumət demokratik dəyişikliklərə gedəcək, müxalifəti parlamentə buraxacaq, müəyyən bülayımlaşma siyasəti yürüdəcək və s. amma biz daim bunun əksini görmüşük. Yəni 2001-ci ildən başlayaraq Azərbaycanda 3 dəfə referendum keçirilib. Bütün referendumlarda gündəliyə çıxarılan məsələlər, müzakirəyə çıxarılan məsələlər mürtecə xarakter daşıyır. Qanunlarda məsələn ə, Siyasi partılar haqqında qanun indi müzakirə olunur. İctimai təşkilatlar haqqında qanun müzakirə olunurdu. Orda da eyni mürtecə dəyişikliklər, mətbuat azadlığı haqqında qanunlar, orada da mürtecə dəyişikliklər. Yəni ona görə Azərbaycan hakimiyyətinin daim hansısa mürtecə dəyişikliklər edəcəyi, Azərbaycanda mövcud olan xüsusilə elçibey hakimiyyəti dövründə əsası qoyulmuş demokratik institutların tamamilə sıradan çıxarılması istiqamətində hər hansı bir addımların davam edəcəyini proqnozlaşdırmaq çətindir amma bir tərəfdən də belə bir fikir var. Bəzi e, ekspertlər bunu iddia edirlər ki, e, siyasi partiyalar haqqında yeni qanun e, hakimiyyətə imkan verəcək ki, özünün müxalifətini, yəni yeni müxalifət yaratsın, yeni sistem yaratsın. Yəni sistem vurum nasibini izləyəcək. Bu hakimiyyətin uzun müddət apardığı bir siyasətdir. E, siz əgər vəkillik e, materiallarını xatırlayırsınızsa, e, orada belə bir material vardı ki, həmin dövrdə Azərbaycanda Amerika Birləşmiş Ştatlarının səfiri olmuş Endersi Dövlət Departamenti nə bir hesabat göndərib. Orda yazır ki, Prezident Aparatının rəhbəri Ramiz Mehdiyev məndən xahiş edir ki, Azərbaycanda yeni bir müxalifət, idarə olunan bir müxalifət yaratmaqda ona kömək etsinlər. Yəni bu Vergiliksdə ortalığa çıxan və Guardian qəzetində çap olunmuş bir sənəddir. Yəni mən ona görə ora istinad edirəm. Yəni hal-hazırdaim bir yeni müxalifət yaratmaq, ölkənin gerçək müxalifətini sıradan çıxartmaq istiqamətində fəaliyyətini daim davam etdirir. Hətta məsələn siz xatırlayırsınızsa 2003-cü ilin prezident seçkilərinin kampaniya dövründə İlham Əliyev deyirdi ki, seçkilərdən sonra müxalifət olmayacaq. Amma müxalifət cəmiyyət yoxdur, yəni bütün cəmiyyətlərdə müxalifət var. Hətta məsələn heç bir siyasi fəaliyyət imkanları olmayan Yəni Azərbaycanla daha avtoritar bir vəziyyətdə olan Şimali Koreya-nın özündə də müxalifət düşüncə öz fikirlərini ifadə etmək imkanları olmasa da amma müxalifət düşüncəli insanlar var. Onlar öz həyatları ilə risk edib Cənubi Koreya-ya getmək üçün özlərini sərhəddə vururlar və onlar həbs olanda mütləq edam edilirlər. Ancaq bununla belə yenə də bu azad olmayan cəmiyyətdən çıxmağa çalışırlar. Yəni müxalifətli cəmiyyət yoxdur. Yəni sabah biz hakimiyyətə gələcəyik. Səbəb müsahibət Azərbaycan iqtidarı olacaq. Azərbaycanda yenə də müxalifət olacaq və ən demokratik cəmiyyətlərdə iqtidarla müxalifətin gücü təxminən bir-birlərinə yaxın olur. Yəni hansı ölkədə əgər iqtidar 80%, 90% nüfuza malikdirsə, müxalifət 10%, 5% nüfuza malikdirsə, bilin ki, o cəmiyyətdə nəsə bir problem var. Ya yəni, bu nəsə bir müvəqqəti bir tendensiyadır. Xüsusi müddətdə o tarazlıq təxminən yaranır və iktidarla müxalifətin gücü təxminən eynidir. Əgər məsələn demokratik ölkələrin təcrübəsini izləyirsinizsə, elə Amerika Birləşmiş Ştatlarında iktidarla müxalifətin səslərinin arasında bir neçə faiz fərq var. Elə Türkiyədə məsələn düzdür, demokratiya ilə bağlı müəyyən problemlər var, amma təbii ki, orada olan cəmiyyətlə Azərbaycan cəmiyyətini, orada olan demokratik şəraitlə Azərbaycanındakı demokratik şəraiti müqayisə etmək olmaz. Elə Türkiyənin özündə iktidarla müxalifətin arasında olan fərq çox azdır dır. Yəni hər seçkidə görürsüz ki, müxalifət qələbəyə yaxın olan bir e, mövqe tutur və s. Yəni Azərbaycanda da belə olacaq. Ona görə iktidar e, hakimiyyət e, əgər çalışırsa ki, ölkədə müxalifətsiz bir şərait yaratsın, bu mümkün olmayan bir şeydir. Yeni müxalifət Yenə yəni, həmin diyan üzərinə qaydıram. E, yəni bununla bağlı ümumiyyətlə sizdə, sizində, sizin də, sizin partiyanızla öçmətdən, e, öçmətdimi də, yoxsa Haçın partiyadan hər hansı bir təklif olubmu və ya da hər hansı sizdən bununla bağlı, sizlə yoxsa Sabavat partiyası ilə bağlı bununla bağlı hər hansı bir söhbət olubmu və ya da mesaj göndərilibmi bununla bağlı? Yəni belə bir ümumiyyətlə kontakt olubmu müsavatla? Azərbaycan hökuməti bu istiqamətdə çox ciddi işləyir. Yəni yalnızca Musavat Partiyası ilə yox, bütün partiyalarla bu istiqamətdə iş aparılır. Bir çox siyasi partiyaların nümayəndələri ilə, hətta Musavat Partiyasının sıravi üzvləri ilə bu istiqamətdə işlər aparılır və daim aparılır. Yəni bu hakimiyyətin permanent olaraq müxalifətlə bağlı, jurnalistika ilə bağlı, ziyalılarla bağlı vətəndaş cəmiyyətinin nümayəndələri ilə, siyasi fəallarla bağlı apardığı siyasətin əsas ana xətlərindən biridir. Yəni hakimiyyət daim bu fəaliyyəti göstərir. Yeni müxalifət məsələsinə gəldikdə isə, bilirsiniz bu tək Azərbaycana aid olan bir məsələ deyil. Yəni dünyanın bir çox ölkələrində belə hallar var. Elə Rusiyanın özündə məsələn sistem müxalifətinin bariz nümunələri mövcuddur məsələn kommunist partiyası və ya liberal demokrat partiyası neçə illərdir ki, prezident seçkilərində də iştirak edirlər. Onlar parlamentdə də çox böyük sayda təmsil olunurlar. Ancaq faktiki olaraq ə, hakimiyyətin özünün nəzarəti altında olan bir sistem müxalifəti. Azərbaycan da sistem müxalifəti yaradılması istiqamətində cəhdlər daim davam edibdir və mən düşünürəm ki, bundan sonra da davam edəcək. Hətta bir çox demokratik ölkələrdə də belə istəklər var, çalışırlar ki, hər halda elə bir siyasət yürütsünlər ki, nəzarət altında olan, idarə olunan bir müxalifətin olmasına nail olsunlar. Ya yəni, təbii ki, Musavat partiyasının Azərbaycan cəmiyyətində olan münasibət fərqlidir. Yəni siyasi partiyalar bir çox əsaslarda fəaliyyət göstərilir. Yəni xüsusilə müasir dövrdə siyasi partiyaların əksəriyyətinin fəaliyyəti politexnologiyalarla əsaslanır və ona uyğun olaraq pragmatik siyasət yürüdülür. Ancaq Musavat Partiyası politexnologiyalarla yanaşı və ilk növbədə əsas siyasi fəaliyyət bazası kimi mənəvi dəyərləri üstün tutur. Musavatçılıq ideologiyasını üstün tutur. Yəni biz mənəvi dəyərlər üzərindən fəaliyyət göstərən və öz mesajlarımızı cəmiyyətə mənəvi dəyərlər üzərindən təqdim edən bir siyasi təşkilatdır. Yəni bu baxımdan Musavat Partiyası Azərbaycanında olan bütün siyasi partiyalardan fərqlənir. İqtisadi müharibədən öncə, eee, prezident administrasiyasının siyasi partiyalarla şöbəsinin müdiri Ədalət Vəliyevin partiyaların görüşü var idi və o zamanlar da belə bir ideyalar var idi ki, reformlar olacaq, təbliğ. Bununla bağlı ə, mətbuatda da yazılar yazılırdı. Amma 44 günlük müharibədən sonra vəziyyət bir qədər dəyişdi. Yəni İndi yəni, siz də vurğuluyursunuz, partiya-partiyalar haqqında qalan dəyişiklik, ondan sonra müsabata məsələn qeydiyyatından başqa problem, digər müxalifət partiyalarından problem. Yəni həmin dövrdən, yəni çox qısa bir dövrdür bu, yəni, təqribən 6 illik bir dövrəm. Yəni bu dövr ərzində, yəni İstəriydə 44-cü müharibədən sonraki dövrdə hakimiyyətin yəni Bu qədər mövqeyini dəyişməsi müxalifətlə bağlı. Daha sərt mövqeyini tutması, yəni sizcə bu nə ilə əlaqəlidir? Yəni bunda mahiyyətlə də, yəni müharibədən əvvəl tamamilə başqa bir mövqey idi, reforma babası var idi. Müharibədən sonra isə ə, bu reforma babası indi hazırda hiss edilmir. Mən ə, hesab etmirəm ki, bu müharibədən sonra baş verdi. Müharibənin gedişində baş verdi. Artıq ə, füzulidə ə, çıxış edərkən İlham Əliyev axıcı musavaat cütlüyü ifadəsini dilə gətirdi və çox kəskin şəkildə və həqiqətə uyğun olmayan ifadələrlə Musavat partiyası və AxC haqqında öz mənfi fikirlərini səsləndirdi. Yəni hətta o dövrdə də hər hansı bir islahat havası mövcud değildi. Sadəcə olaraq həmin dövrdə deyək ki, məsələn 92-93-cü illərdə Elçibey hakimiyyəti dövründə olan müxalifətdən fərqli bir mövqe tutdu Azərbaycan müxalifəti. Yəni Azərbaycanın aparıcı müxalifət partiyaları, Musavat Partiyası, Azərbaycan Xalq Cəbhəsi Partiyası, ayrı-ayrı -ayr siyasi fəallar, e, kifayət qədər sosial mediada və digər e, resurslarda kifayət qədər təsir imkanlarından malik olan adamlar bu vəziyyətdən öz siyasi güclərini artırmaq, siyasi dividend götürmək üçün istifadə etmədilər, hakimiyyət orqunda mübarizəni dayandırdılar. Başpartiya səkretarı konkret olaraq 44 günlük müharibə dövründə Azərbaycan hakimiyyətinin əleyhinə hər hansı bir fikir səsləndirməyib. Yəni biz bunu açıq şəkildə bəyan etmişik. Və ə, konkret olaraq müharibənin qeyd-i dışında biz çox ciddi təkliflər paketi təqdim etdik Azərbaycan hakimiyyətinə və onu da bildirim ki elə ə, bizə bildirdilər ki, bizim ə, irəli sürdüyümüz təkliflərin birçoxu hakimiyyət tərəfindən qəbul olunubdur və bu 44 günlük müharibədə Azərbaycanın qələcə, qələbəsinin təmin olunmasında rol oynyıbdır. Elə bu elə həmin günlərdə İlham Əliyev televiziyada çıxış edərək yenə axacaq musavaat çütlüyü haqqında danışdı. Bunun müxtəlif səbəbləri var. Səbəblərindən biri odur ki, o Azərbaycan cəmiyyətində müxalifətə loyal münasibətin yaranmasından ehtiyatlanmışdır. Yəni müxalifət müharibə dövründə o qədər vətənpərvər mövqe tutdu ki, o qədər Azərbaycanın mənəfəllərinə uyğun olan bir və məsələn 92-93-cü ildə Yeni Azərbaycan Partiyasının AMPİN Sosial Demokrat Partiyasını tutduğu mövqeydən tamamilə fərqli olan, antagonizm ziddiyyət təşkil edən bir mövqe tutdu ki, Bu Azərbaycan hökumətini narahat etdi ki, bu cəmiyyətdə müxalifətin nüfuzu yüksələ bilər, müxalifət iqtidar mübarizəsinin sona çatdığı düşünülə bilər. Ona görə dərhal elə müharibənin geri dışında, elə Füzuli rayonunda nikellı dirəyin üzərinə Azərbaycan bayrağı 500 nəfərlik qorşunun mühafizəsində qaldırılarkən, İlham Əliyev öz çıxışında yenə deməli Musavat partiyasının və xalq şəhbəsinə lehinə fikirlər səsləndirdi. Başqa bir səbəb daxildə konsolidasiya yaratmaq məqsədi daşıyır. Yəni hakimiyyətin özü nə qədər monolit görünsə də, hakimiyyət içində daim mövqe uğrunda, xüsusilə indiki şəraitdə, maddi sərvətlər uğrunda, maddi sərvətləri artırmaq uğrunda rəqabət gedir. Və bu rəqabət şəraiti hakimiyyətin özünün içində müəyyən ə, mərkəzdən qaçma ə, problemləri yaradır, müəyyən gərginliklər yaradır. Ona görə də daxili düşmən obrazı yaratmaq lazımdır. Daxili düşmənin olduğunu göstərmək lazımdır. Yəni əgər biz hakimiyyətdən getsək, bu qüvvələr hakimiyyətə gələ bilər və bu qüvvələr düşmən qüvvələridir fikrini yaratmaq lazımdır. Yəni bu baxımdan ə, bu texnologiya çox ə, primitiv siyasət texnologiyasıdır şu parçada da parça məlumatı. Doğru m-anladım? Yeni Azərbaycan Partiyası Azərbaycan siyasi həyatında iştirak etmir. Yəni Azərbaycanda monolit bir, yəni rəhbərlik mövcuddur ki, o öz siyasətini yürüdür. Ancaq heç şübhəsiz ki, öz təsir dairələrini bu qüvvə ətrafında artırmağa çalışan qüvvələr var və zaman-zaman onlar cəzalandırılır, vəzifələrindən kənaralaşdırılır, onların şirkətləri ləğv edilir, təsir imkanları azaldılır və məyan banklar xüsusilə maliyyə axınları nəzarət altına götürülür və s. yəni rəqabət hakimiyyət daxilində üzlü xüsusi ilə söhbət milyardlarla maliyyə vəsaitindən gedirsə təbii ki burada hər hansı bir rəqabətin olmaması qeyri-mümkündür. Məsələn elə bu ilin 8 ayında Azərbaycana təxminən 4 milyard yarım dollar vəsait gəlib yalnız neft pullarından. Yəni Azərbaycan cəmiyyəti bunu hiss eləmir o qədər bir vəsaitdir ki, Azərbaycanın hər bir vətəndaşı öz şəxsi həyatında bu qədər böyük bir vəsaitin Azərbaycana gəlməsini hiss etməlidir. Ancaq biz bunu hiss etmirik. Cəmiyyət bunu hiss etmir. Əksinə, bahalaşma davam edir, həyat çətinləşir, dolanışıq çətinləşir, insan həyatlarının həyat səviyyəsi pisləşir, amma 4 milyard yarım vəsait elə belə itibata bilməz. Yəni onun gəlişini hiss edənlər var və onu bölüşdürmək uğrunda mübarizə aparan qüvvələr var və bu qüvvələr sadə qüvvələr deyil. Yəni bunların hər biri milyonçudur, milyardçıdır. Onların məsələn, mən bilirəm ki, elə adamlar var ki, elə məmurlar var ki, onların məsələn sürücüləri də milyonçudur. Onların mühafizəçiləri də milyonçudur. Yəni belə bir kifayət qədər ciddi maliyyə imkanlarına malik olan qruplar var ki, onlar öz maliyyələrini daha çox artırmaq uğrunda mübarizə aparırlar. Yəni bu baxımdan ə, hakimiyyət içində hər hansı bir rəqabətin ə, olmamasını iddia etmək mümkün deyil. İlham Əliyev belə deyə, öz hakimiyyəti daxilində ə, özünə qarşı olan müəyyən qrupların müxalifətlə mi ittifaqa girəcəyindən qorxur və ya da ona dəstək verəcəyindən qorxur ki, yəni onun hakimiyyətinə razı verir. Təbii, bu bu çox ciddi bir məsələdir və yəni siyasi texnologiyalarda belə bir məsələ mövcuddur. Azərbaycan da olan müxtəlif hakimiyyət qrupları müxalifətin müxtəlif qanadları ilə daim əlaqələrə girməyə çalışıblar, belə əlaqələri qruplar, bir çox müxalifət qüvvələri ilə. Ancaq yəni Suad partiyası ilə də belə əlaqələrin qurulmasına dəfələrlə cəhdlər edilibdir. Ancaq mən qeyd etdim, yəni Musavat Partiyası yalnız siyasi texnologiyalar əsasında yox, həm də mənəvi dəyərlərə əsaslanaraq Musavatçılığın ana prinsiplərinə ə, istinad edərək fəaliyyət göstərən bir siyasi partiyadır. Ona görə Musavat Partiyası digər siyasi partiyalardan bu mənada da, yəni bu məsələdə də ciddi şəkildə fərqlənir və akibətə də bunu bilirlər. Yəni və bunu dəyərləndirənlər də var ki, Musavat Partiyası bütün çətinliklərə baxmayaraq belə bir qruplarla, bu yollarla maliyyə vəsaiti qazanmış ə, mərkəzlərlə ə, heç vaxt əlaqəyə girmir və bu əlaqə cəhdləri də həmişə Musavat Partiyası tərəfindən rədd edilibdir. Əgər siz deyilsə, ə, sizin partiya ilə əlaqə qurmağa çalışan, ə, yəni kimlər əlaqə qurmağa çalışıb, onları öyrənə bilərsiniz. Yəni müxtəlif dövrlərdə müxtəlif şəxslər əlaqə qurmağa çalışıblar. Əgər məsələn, siz bilirsinizsə ki, hansı ə, belə deyək məmur ali qarqların hər hansı müxalifət və ya psevdo müxalifət qrupları ilə əlaqələri varsa onlar bizimlə də əlaqə qurmağa cəhd göstəriblər ancaq onların cəhdləri uğursuzluqla nəticələnib. Təşəkkür edirəm Arif bəy. Bizim soruşmadığımızı sizə demək istədiyiniz nəsə qaldı mı? Çox sağ olun. Təşəkkür edirəm. Uğurlar arzuluyuram. Buyurun.